Latviya Respublikası Seyminin Azərbaycan Parlamenti ilə Əməkdaşlığın Təşviqi Qrupunun rəhbəri Roman Naudinşin başçılıq etdiyi nümayəndə heyəti Ağdama səfər edib. Qarabağ xanı Pənahəli xanın sarayının yerləşdiyi imarət kompleksində olan nümayəndə heyətinə erməni vandalizminə məruz qalan tarixi tikili barədə məlumat verilib. Bildirilib ki, işğal edilən ərazilərdəki digər tarixi mədəni, dini abidələr kimi Pənahəli xanın imarəti də ermənilər tərəfindən təhqir edilib. Tövlə kimi istifadə edilərək inək və donuz saxlanılıb. Həmçinin imarət qəbristanlığında törədilmiş barbarlıq da qonaqlara nümayiş etdirilib. Erməni vandalları Qarabağ xanları İbrahim Xəlil xanın, Mehdi Qulu xanın, xan qızı Xurşudbanın Atavanın qəbristu abidələrini dağıdıblar. Daha sonra Latviya Seyminin nümayəndələri Ağdam şəhər Cümə məscidini ziyarət edib. Ermənilərin tarixi mədəni abidələrimiz kimi dini abidələrə olan mənfur münasibətləri xarici qonaqları məyus edib. Onlar erməni vandallarının Ağdam Cümə məscidində də mal heyvan saxlamaqla azərbaycanlılara və müsəlmanlara qarşı bəslədikləri nifrətin şahidi olublar. То, что я увидел, это просто варварство. И как бывший министр экологии, я могу сказать, что это варварство против природы. Burada gördüklərim barbarlıqdır. Keçmiş ekologiya naziri kimi deyə bilərəm ki, bu təbiətə qarşı barbarlıqdır. Eləcə də evlər, bütün infrastruktur, enerji təminatı, hər şey dağıdılıb. Bu dəhşətdir. Hisslərimi ifadə etməyə söz tapmıram. Ermənistanın siyasi rejiminin törətdiyi biabırçılıqdır. Bizim çox güclü tikinti şirkətlərimiz, mühəndislərimiz və memarlarımız var. Ümid edirəm ki, buradakı quruculuq işlərində Latviyada iştirak edə, həmçinin azərbaycanlılarla birgə zavodlar inşa edə bilər. Latviya могли бы тут инвестировать, делать свои заводы вместе с азербайджанцами. I heard a lot about what happened here. And as a member of group, we supported Azerbaijan. Burada baş verənlər haqqında çox eşitmişəm. Qrup üzvü olaraq biz Azərbaycanı öz ərazilərini bərpa etmək uğrunda apardığı mübarizəsində dəstəklədik. Bura gələndə isə çox təəccüb etdim. 21-ci əsrdə bütün şəhərlərin, kəndlərin dağıdıldığını görmək inanılmazdır. Sanki səhradayıq. Ermənilərin Azərbaycan torpaqlarında etdikləri insanlığa qarşıdır. Ermənilər hər şeyə görə cavab verməlidir. Bu, sadə bir müharibə deyildi. Bu, müstəqil Azərbaycana qarşı soyqırım idi. İnanıram ki, siz beynəlxalq məhkəmələrdə də qələbə qazanacaqsınız. I think it's against humanity what the Armenians did here in Azerbaijan land. Ağdam şəhərində ermənilərin yerlə yeksan etdikləri binaların, Ağdam Dram Teatrının qalıqlarına baxan Latviya nümayəndə heyəti daha sonra Şəhidlər Xiyabanını ziyarət edərək, qəbirləri qazaraq dağıdan ermənilərin vandalizmini öz gözləri ilə müşahidə ediblər.